Bismillahirrahmanirrahim. Və bunun istəyir inşallah. Allah Subhanahu taala mübarək toyu mübarək olsun inşallah. Bir daha mübarək eləsin. Bir daha mübarək eləsin. İt beyimiz Allah səhvalasın. Namaz qılan oğlan da və istə iştirak edən oğlandır. Babası ağası rəhmində Allah rəhmet eləsin. Ağasının mərim bizim əziz məhəbbət ağası kökü də ağası müəllimi. Ağasının mərim ədəbiyyat müəllimidir. Ələddin qardaş çox mülayim, xoş, çox gözəl bir insan idi. Mənim yanıma tez-tez gələrdi. Çox sadi bir insan idi. Misallarla, əxlaqda, adətdən idi. Babası idi. Mənə deyəndə düşdü yadıma məni. Belə uşağı görəndə də mənim babası düşür yadıma. Özəl insanlardan idi. Allah rəhmətə uzun bu ruhu bu günləri şad olacaq. Allah mehdana getdi aziz mehdi. Ha hə, qurban sənin. Ma gəlməz zəhmət çəkməyə. Diyim görüm səni ki fikrimə çatdıra bilim. Sənin çox oxuyursan, Allah canı sağ olsun. Özün dediyin kimi ki, mənim şeirlərimdən. Ona qədər bilirəm ki, oxuyursan, yağ gələndə oxuyacaqsan, ağlayacaqsan da bilirəm. Aldı Arif Buzonovluyə. Bu olan yerdə biz o, biz şeirlə hamı birlikdə oxuyurdu. Arif o yerdə də, artıq doğrudan da İlah edən biz böyük nəmətdir Allahına vär. Həqiqətən mən bunu məəllimləm həm həmkarəham, həm də arif biz Azərbaycan da arifi belə görürük. Allah süzə qismət etsün, bir dəfə gəlirsiz izlanıb biləsən burda şeir elə han adam oxuyublar. Şeirin mərğəmi var, mütəxəssisi var. Qəzəlin mütəxəssisi var. O bir dəfə süzə Allah qismət etsün, mən arzum budur ya. Həqiqətən səmimidir. İramlər birdana bizi hər il biz 6-7 ildir Urmiya şəhərində İran'da İmam Rıza əleyhissalamın Şehr-i Rezevi, İmam Rızanın ad günü, məvludluğu günü Rezevi Şehr festival keçirdilər İmam Rızanın adına. Biz bir neçə ildir deməli o qardaşım bu de, həzməkdim. Bunu qeyd elədi, elədim. Mən özümə borc verdim. Bunu burada susun çapdırım nəzarətinə. 6 ildir, 7 ildir bizə ora dəvət eləyirlər. Mən iştirak edilirəm. Süs bir daha qismət olsun. Gələcəksiz orada Arif'in görəcəksiz ki, Qur'anın alimləri, şairləri, böyük elm alimləri Arif Qur'an keçən kimi onu apağıb otururlar münsiflər heyətində. Nə qədər orada şair var, mən bunu görürəm. gözümlə gördüyümü deyirəm. Bunu məncə bir adam danışmır bax. Gözümlə gördü. Orda nə qədə festivaldı 2 gün. Şair deyilir bütün dünyanın ölkələrinə gəlir hər ölkədən. Bu festivaldir. Onların həm şeirlərini gedib oxuyurlar, yoxlayırlar. Yoxlayandan sonra orda oturan heyətdə nə qədər adam var baxır Arifə. Bu necəsi oldu? Kimə 1-ci yer, kimə 2-ci yer, 3-cü yer. Ya istiləyi ki, bunlar 2-ci yer versinlər bir adama. Onu götürürlər o Arifdən soruşurlar ki Biz ona hani dediyse vərək vermeyek. Düz düzdür Düz Bak, Bu kadar yer yani ki, ustadıdır bu. Abi sözün, abi şehrin, abi elmi Bu ilahi fitretdir. Şairli elə ola adam ki, şair olsun, adam olsun. Sabada olmaz o. Şehir gəlsin, tebi olsun, şehir olsun. Bir de var ki, şair, elə bir elmi var. Bu nurun elə alırdı. Bu gözəl. Ki, hem elmi var, alimdir. Məsələn, fizorin elçin yaşayır. Həm alimdir, həm şairdir. Nizami Ganjavi nə ç yaşayır? Həm alimdir, həm şairdir. Həm elmi var, həm təriqi var. Əsəri yaşayır. Və bu nöqtəyə nəzərən bu ilahi bir hikmətdir. Bu nöqtəyə nəzərən bir dənə söz düşdü yazmaq o idi. Toyda da gülər, ləftoyda. Şehnizəm Şirvaninin də bir dənə tələbəsi olub bi xud bi xud Şirvani, mollaha bi xud Şirvani. Şairlığından götürüb onu yetim olub da Şahlıqına götürüb də xabarı saxlayıb, çörəy verib, paltar alıb, oğur kimi böyüdür. Dəst nəvəri də buna, təbi də onun qəribi də qaç. Gözəl əskidələri var. Əmirələr ona mü... əhli-vəş şahidlər idi. Gəl Əmirəl Mömünün çox gözəl mədəriyə şahid oldu. Biraz çaşır da, indi nə ol adam, biraz elmi olduğu hapsda çox bilir. Heç kim mənim qədər bir 5 manatlıq atdıq olur, deyəsiz bu kimdir? Belə olmazdı, köprlüyə gəlmək olmaz. Bir dən yerdə sürtən adamın burnunu yerə öbürlü idi ağəsul ona təkcə qüllüq eləmə. Ona görə bu təkcə qüllüq elə bir məscidə salıb atırlar. Nizami Gəncəvi əlâ, Nizami əlâ, səadə, sayıbla sayılmalı və səidəsin də var burada. Yox nə hansı dam səidəsin? Hangi divan əlâ bu bir xoddur və adı məşhçobandır ki. O da şair onu eşəh elib çöre gedib. Bəli bu div adam şairdə məşhurdur. Çoban da nə bilir o? Bir nəfər də adam olum burda eşidib gəl Səidəsinin zurna, yavaşlıq qanlı bu xəbərin var. Sən mənə çörəy verdin, sən mənə daş verdin. Sən bunu saxladın. Filan məclisdə hamsından adı partdılar. Sənin adın gələndə bu dedikləri, bu nədir şahid sopa? Hələ deyən ki, bu da şahir arifdir. Bədahətən olardı. Görünür deyir bu 3 dənə beyt deyib bunu. Bir xud zahir fərəs, zahirimə bənd olub. Yəni zahirdən tanınadılı bir adamın baxırım olar bir şahir. Zahir gözünün yox səni görməyidə dusuru, batıq göz görbəsən də əlbəttə deyil hansı. İnsanın kiməli göz ürəyindədir. O heyvanda yoxdur, insanda bəşirət gözü. Bu da sevgidir ya. Ha bu da sevgilindirsən. İbbi khud zahid bələ, ürəy gözü yoxdur. Zahid adamı görürsən. Batıq gözün keçirsən. Hətta he? va korddur, ayı gözü yoxdur. Batıq göz görür. Hətta don var ki, öz gözü var zahir. Acəb batın gözü görmür, öz gözü ilə var. Heyvan da öz gözü ilə baxır da, amma maşın gələndə yolun ortasında çəkiyə çıxmır insan. Heyvan. Çəkilsin, çəkinə görsün də yarım yolun ortasında. Çünki batın gözü görmür. Acəb insanın batın gözü gördüyünə görə birincə çəkinib yədilərsən bu səhildə. Çıxır çəkinə gedir. Bir xudu zahir pərə, zahir məbəd olub. Ax ah, mən deyib onun saçı çobandır o. Şeynəlim sahədə də olub. Belə çoban kimi giyinmiş. Çoban paltarı geyinmiş. Zahir məbət olub, çıxmadı başı onun heç fikçimdən mənim. Mənim daxilimnən çıxdı baş çıxdı. Adıma söylər çoban. Bəli, çobanam çoban. Həli, çobanam süt yəni, yedirmişam, yedirmişam. Bölmüşam, yedir, Hər üç çobanam mən. Çoxları süd əmimdir. Südlü keçimdən mənim. Yəni uşağı da itidmişam da, malı qoy itirdim uşaq. Börmüşam onu, yə. Özümə iz görmüşəm. Hər küçüyə dəhridə laş vərib bəslədim, gəlib oldu yəcək köpək tutduqcın mə mənim. Nə <laughs> <laughs> sabah düşdü tarixə. Seydəzin də düşdü tarixə. Bax, indi biz görək özümüzü ələ xüsus cavanlığa gəldəndən hamı aibdir. Böyük ağ olmayək, təkappürlüyə rəmiyə, adamı yuxarıdan aşağı baxmıyay. Həvəyə məsi qayıl olmayək. Bu şeylərdən uzaq olaq ki, sabah Arif kimi bir nəhəng elmin şehrin ustadının beytine düşmüyor. Bir neçen evi adam düşüyor onun beytine, düşüyor tarixe. Yani şu tənqid atışına. Gitti ya, ömrü sonra bir dövr gelecek, onu da bir sal çekecek Yani ki bizde ehli imandı bunlar. Mümin adam Allah'ın yer yüzünde Allah'a temsil edir. İnanma, ben her yerde bunu deyim. Bir adam imar ki, güzel bir. Yaşı olan da hamısı diyanı imamlıdır. Bunu kimdir ki? Kimin övüdü filan gözü? Bir de çağırın ömrü. Ne oğmanın kancası məndədir bu. Bənnə məndə, bənnənin adresini var mənə. Nə üçün istəyir bənnə? Çünki o ibarət bənnədir ki, bənnənin əsəridir. Sən də Allahın əsərisən, mən də Allahın əsəriyəm. Bizi yaradan loğman qara rənglidir. Həbəş idi loğman. Loğman ki qara rəngdə, həbəş idi qara-həbəş görünüşdə idi. Qarnı yecə, dodağı ağlayır, çübüyücəy görünür. Bir dəfə ki istıq qabanı dedi ki, oğmana alımsan, həkimsən, yaxşısan. Ha, tayf, şu pisçi, eybəcərsən. Və gün qaradır. Qarnın yekədə dolub. Bir an bir dənə cümlə söz. Adam var, bir dənə cümlə ilə düzəlir. Adam belə bir uzunalla mohücəyisə, erkərlənmə gözə ar getdi də xarab olur. Bunu asdın çəkirəm. Vay, Allah bu cür adamlardan çatdı. Acı adam da var, bir dənə cümlə desən düzələrdi. Baxır ona bir dənə cümlə deyir, suan var deyir, sərt sərt dursan, noxsam dursan məndə. Bu nafsanı sənətdən tutdu yoxsa sərətkərdən? <laughs> Ərküştən tutdu. Əhsan, nəxsdən tutdu yoxsa məhdaşdan? Yəni sənət biz sənətik. Bizə Allah xırdəbi. Allahın işi ilkimiz. Allah bizi bucaq qapdı. Biz sən sənətkar Allah özüdür. İndi sən desən mənə ki, ələ salsan qardı, er yek yekədə dodağa gökdədir, rəngin qaradır. Sən Allahın səmətindən sax dursam, yoxsa səmət qarının özündən sax dursan Allahdan. Duyandı bir dağa deyirəm, mən bunu heç anlamadım. Heç mən bunu da anlamadım ki, eş bir-bir də mə bunu üz üstədə loğman, məcudu deyəcəyi heç fikirləşmirdi. Bax görürsən, bir dənə kəlmə ilə üz üstədə düzəldi. Hətta damdalanmir kəlmədisunadı qalsa başını yerlədir üstündə bütün dünyanı. Ona qismətdir. Allah Səadətli olsun, qərirə rəhmətunuz. Quluştanda bir nən cümlə söz var. Elimin olsun bir ümmam qədər, dəryavarada bir gün olsun. Nadansan əməlinə olmasa həqiqət. Aməlin oğudu siz getdi, həda etdi, bütün cəhətdən getdi. Və bir də ehdi dün. Ehmi səndə də ottu. Kibrit. Əməllərin hamısı yandı. Əlim xoş üzü. Riyamət günü gəldisə, sən bir də ehri yandırsan aləmi. Əməlin olsa görünmək, elmin olsa görünən qədər, nadansan əməlinin olmasa gəl. Üzüstə mifadıma görə Quranda da at gəlir bu uzunqolağın. Əşrə üçdənsə bir neçə kitab, nə alim olar, nə xəbər. Uzunqolağın da bir kitabı. Alim olar, kitab abını yox. Naçiz olar, olmaz. Başı boşu yazır heyvan demirsən, dalında odundu yaqılacaq da. Bu heyvan dudanı qələbici aparır da, balanın ki şaban aparır, taxtadır, kitabda. Yəni insanın elmi ola bilər çox olsun. Əməli olmasa getdi aldı. İçirdəmişin. Amma bu günki bu toy Allahın xətscəsidir. Yox, düzələ bilmirsiniz ki, xamısə bir dənə Nizam-ı Gəncə vurur. Xamısə beşdə gedirlər. Xamısə bir dənə Nizam-ı Gəncə vurulmur. Xamısə Allahındır. Kim xamısədən keçir beşlər üçün? Allah. Bu hərət aldı beş nəfərdir. Peyğəmbər rəsulal, Əli Əs-salam Pərtə me Zəhra aləyhissalam, İmam Həsən aləyhissalam, İmam Səid aləyhissalam. Bu beş nəfərin adınadır. Birinci bu beş nəfərin adını, çünki bu Allah qəbul etmiş. Allah insan dəfəri, Ki, bu İnsan surəsində təqdim etdiyi insanların, beş nəfərin Hədəcə surəsində. Çünki bu toy bunların adınadır. Bu saadətdir. Bu özü xoşbəxtlikdir. Bu özü mənəviyyatdır. Allah subhanə və təala bu toyu mübarək etsin. Gəldilər, babasının ruhu şad olacaq. Gözəl toydu, İslamı toydu. Allah səni xoş baxdırısın. Allah sənə iman, təvab, dəhbr inqilab kimi danışanda Xamenei ağa gənclərə, cavanlara tövsiyələrində mən 2-3 çumundan bax İran'da idim. Dedilər orada bir səhrədə bir şəhərdir adı Mazandaranın deməli e, mərkəzi şəhəri dura. Orada bir ayetullah var, Arif alimlərdəndir. E, ayetullah Nezari, Ayətullah Nezari yaxşı dörd alimlərdəndir. Onunla mən görüşdüm. Çünki həm o, o, həm deməli din adamında Ayətullahdır, həm də onların o, bir idarələri var. Qadir al-Qadir Həsəd Əbidin altında bir idarələri var. İdmanla bağlı rəqsişdə mən orada müsabiqəyə getmişdim, güreş idman müsabiqəsinə. Onun əlaqədar biz apardılar. o ilə görüşdük. Orada da ben söhbət arasında bir neçə kəlmə danışdım. Onu <laughs> qeyd elədim orada ki, xamınaya həmişə yerde yerdə cavanları, gəncləri, onları deyil, mən üç yer, üç yer çağırıram. Elmə, birikin elmi nardı zəng etmək, təqvayə, biz deyil, bilirik ki, hər cümə bu təqvanı xütbələrdə eşidir, siz danışırıq. Elmə, təqvayə, bir də vərdişə idmanı. Ki, cavanları, gənclərə. Çünki, Bu idmanın bir başqa, idman bir başqa aləmdir də. O ağa həmişə onu qeyd edir ki, yəni insanın sağlamlığı insanın cəng ağvärliyidir. Oradığını iştirac edib məndən orada onu da orada qeyd edir. Yəni həmişə bu cürdür. Dini hər sahədə görə qaldırasan. İmanı hər sahədə görə qaldırasan. Hər sahədə əmr və məruf əleyhəsin görəc. Hər məkanda Meçidi də məçidi yox. Dindarlıq ilə qarışdanmayın məçidlə də ki. Harda olsan, sən minbərdəsən. Hansı mantiqdadır, hansı məkandadır? Deməyəsən bura belədir, ora belədir yox. Allahünardır ki. Meçiddə söhbət eləməyə haqqın yoxdur. Təsbih örmək də azad, namaz da qılmayasən. Yer var ki, bizim o imanlı, təqvalı maraq gəlmişəm özüm. Təqvalı imanlı şəxslərimizi görmüşəm. Hər bir yerə gəlir daxil olub ki, bütün haramlar yiğışdırılıb bütün hər anla məşğul olanlar durub cihava yatsın Zəmirə. Bəli. Möminləm heybət olmalı. Həyimanı olmalıdı. Həm təhsib olmalıdı. Hətta bu heybət idan zəhmīnə. Allahın əmrü və mə'rufunla məad insanlarəleykum. Yəni ki hamızın bu belə hamolladı bu axıtdı yox. Hər bəyazdı. Hər bir biz, hər birimiz Allahı təmsil edirdi. Hər birimiz Allahın Allah xəltəsi. Hər birimiz Allahın əhdisiyidir. Bizə Allah xərqləyib. Biz imanımızla, təqvamızla. O vaxt düzdəfə girdi məscidə, peyğəmbər minbərdə mühazirədə peyğəmbərə dedi ki, "Sən ən mürdil adamsan. Lazım deyə durub ona döymək. Bu öz-özün məy ayrılır. Öz-özün içirib öldü." Dedi peyğəmbər sallallahu əleyhi və səlləm ki, "Sən ən mürdil adamsan. Dünyanın ən mürdil adamısan." Peyğəmbər sallallahu əleyhi və səlləm də çox soğudun. Düzlüsən. Yol salıb məni On sağ, gördə səhabına baxıb peyğəmbərə demiş olsan, ən burda olardı. Cürdə bu da bir adamdır da. da. Dediyi ona sağ, orası, duru çəkib bizim ürümüzdədir. Ma duru çəkəyib ki, ona peyğəmbərdir. Oturğun göz olmaz, uzun qoğa gedəsən. Hələ bilmirlər. İkinci adam daxil oldu içəri. Əldim o idiçilərə: "Assalamu aleykum ya Rasulullah. Məşriqdən mərhubə baxdım. Səndən gözəl bir təmiz insan yoxdur, gözərlisən." Hərni o idi gəldisən, sən də çox sağ ol, düz deyirsən. Sağ ol. Sahabələrdən biri cürət elədi Qaxdağa diyə Rəsulullah. Birinci yerdən səni təhqir elədi, çirkin adlandırdı. Çəxsiq elə düşsən. İkinci yerdən gəldi, təhrif elədi, onu da təhqir elədi. Biz başa düşmədik bunu izahı. Peyğəmbər bir dən cümədə dedi, "Ham zahiddü cündlər." "Anamir altı qəlb. Mən qəlbin aynəsiyəm, güzgüsiyəm. Qəlblərin aynəsi. Hər kəsən qəlb özünü kim necə hərəkət elədi, özünü nə olduğunu ortaya qoyur. Hər kəsən gəlir öz aynada görür. Aynada özünü görür. O birinci yerdən öz çeşinliğini gördü Murtallı. Çinci gelen öz gözelliğini gördü. bilsin? biz emelimizle özümüzün ne olduğunu ortaya koyduk. Ama bu noktayı nezarda o tür olmalı ki bizlere Allah'ın bendesi kimi kıyamete gelen de öz şeklimizde gelir. Hem şu dua edilen müminler bu duanı ile ilahe de bilinmir. Kıyametin gününde gelen de bunu çok arıyor. Beni öz şeklinde götürgünler kıyamete. Ki özümü itirmeyeyim. Anənə söylərməyəm, mənə məruf şənanlı var gülü ki. Çox adamla görürəm bir şey itəndə dəhzübə ağıdır, yağğurlar içindədir. Çox adamla görürəm ki, bir şey itəndə həyəcanla axtarırlar. Haqqı şu adam özü özünü itirməcə öz özün laxtarmış. Ki özünü tapsa da ayırdım, ancaq məxəllə düzdə. Məni kim görəndə məni ağıl etərsin mənə. Bax, bax, qaşənə bax, baxam deyim lan. Yo ərisamı qadın çox üstdürlər. Həm dişməndir seviri, kafirdir seviri zalım de, da səni istəyir, düşmənində təhrif edir. Deyib bir dəyə oyun olur. Rəyimimdə babağımda ürəyimdə bir qapı var da, həqiqət sənin ürəyinin qapısı var. Hər kəs mənim ürəyimin qapı var, qapı ürəyimə. Gəl diyamışam ürəyim qapısının ağzında. Başqa heç nə qoymuram da Allahdan başqa heç nə qoymuram daxil olsun. Ona görə mənim arzun istəyir. Başqa şey yoxdur ürəyimdə. Ayəsullah ərariki olub yolla gedirmiş. Bir neçə vaxt gəlib ona, deyiləm heç olmasa heç istəmirəm. Bir anlar hədis danışdı, hədisli qında Yolda. Ayetullah-ı Rakiye. Ay, Diyen böyle deyip sen artık Xarab diyor? Dür, Diyip dürge, hararat dediğimize dürge. Diyip sen mesleğetin bu ticaretinden kapı düzelt, koy yüreğimin kabağına, kapısının yerine. Yüreğimiz, bizi harabeleyen nedir? Bu kalbimizde olan bu nefsani, şahbani, tekebbürlükler, beğenmemezlikler, bakırlıklar. Biz bir haccaya gelmişken taşı vururam, bir şeytanı vururam. Şeytanı çaremi temizliyor. Şeyləri qorpaqıldı, bunları səb istəyirəm. Çünki ular daxili xərəsdən insan xarab edir. Ağ ürəyimin qapağına dedi, gəl bir dana qatı düzəltcinə çıxarırsan, toy ürəyimin qabını, ürəyə qatı düzəltcinə. Yəni başqa şeyləri boyma daxil olsunurlar. Allahdan başqa şeyləri boyma etməlisən. Uçur olsa, onda sənin ağın, xoşbəxt adamsan. Sənin imamın xoşbəxt olan adamdır. Onun imamı Əli ibn Əbi Talibdir. Əli oldu, əli... Yedullah Allahın ali, gözü oldu Aynullah, dili oldu Lisanullah, qulağı oldu Zunullah, səsi oldu Vesullah. Necəsən? Kür daxilində başqa şey yoxdur, daxilində Allahdır. Qəlbdə Allahdır, o biri şeydə hamı tapdılar. Nefsani istəyə gət də ayağın altına. Nefsani istəyə gitsə ayağın altına, ruhani istəyə gəlir bu yerə. Ruhani istəyə gələndə sən çevirlərsən, əlin də öz əlin oldu. Gördü xeybəlinə çapdı Əsgər Ali. Bir yağla ağzına çəmtətdi. Çünki 54-ü. Eşitdi ki, Əmirənin bir nəfər keçirdiyi yoldan gəldirdi bu üçcür, dördcür bu hədsin növü vardı. Birində də mənə rast gəldi ki, ya tam tutanırdı arini. Dedi Ali, "Aca mənə çörəyi var ağzım deyim". Mən çörəyi götürdü qurumuş çörəyi idi. Didi Ali gəl ki, bu birn çörəyi yomar. Nə qədər güc vardı, gördü, kesə bilmir. Cüdü bu quruq kəsməyə və birdə mən mən bəki sənin kəsəsən, sə Əli səm oğul. Gördü Əli idi kəsə bilmir. Əli çöyünsə bilmir. Kəsə axı, bir kəsə bilmir. Gördü xəlcimə baxdayıb, nə kəlcimə baxıb sənə soruşdu. Cüdü, "Ya Əli, Xeybərdə mən var idim. Öz gözüm ilə gördüm ki, Xeybənin qapısını bir də əlinə atdın." Ağıma gəlmir axı bu çorağı. "Bəs burda kəsə bilmirsən? Çünki də Xeybərdəlandı o Allahın Əli idi, mənim mənim dörd O Allahım, əlidir o anda məndə. Necəsidir, daxılı şəhpanistəylər yoxdur. Ruhaniistəylər var hamısı. Bu məqamda əlim olur Allahımın əli, gözüm olur Allahın gözü. Dilim olur Allahın dili. Məndə olmur o, nəsin şəhpanistəylər məndə. Onlarla təmizləməsəm məndə olmayacaq. Va ədir əmrümü peyğəmbərə salamdan sonra bütün bəşəriyyət sündü məğnədədir. Bəs özümüzü nə oxuduq? Demiyək ki, məndə Allah Mirzə Xalıq hanı qanı qanı rəhmət olsun özə məcisdə nə qədida məbldar yağ. Çıxıb Həsən Sərvand yaşdı 100 yaşında. Ağsaqqal mömin şilər danışıb. Həyə qullar bizim əlimizdə açıqlar. Bunların nəsihətidir bu gün biz adam olmuşuq bu şəkil. Çıxır. Dil çıxırmışmı menbərəyə mü hansı bir təşkilatda mövzə elirmiş. Hansı bir yerdə bir neçə gün bir dərbədə hələ çıxıb Həsən Sərvanddan danışıb. Hələ çıxıb Həsən Sərvandın rəhbəbəti bu idi. Bir cümə, iki cümə, beş cümə Axır ah, bir nəfər axır ah, ah, deyir: "Ağa, ancaq həssas Sərmanla danışsaq, istəsən biz həssas Sərman kimi oluq, dan belə çox danışısanla, bizdən gözləməyinə. Biz də həssas Sərman olub ölməcəyik olsunlar." Bir oğa birdən Ağa Bədahətan bir adı işi şair Allah canımı sağ et Bədahətan verdiz ona. Bütün günə bağlandıq. Bədahətan cavabına belə necə olur sizdə əmiras olur, mervəm olur. Sərman nə şey olmuşsunuz nə? Həssas Sərmanlıq ol Sözün aslı nənədir. Allah da özü peyğəmbər oxşadı. Peyğəmbər kimi olmasam da özcü peyğəmbər oxşadı. Sənün rəhbərindir, imamındır, peyğəmbər ona iqtida edir. Ona təqlidənə onun yolunu gət. Onun işçisi ola bilmirsənsə əskəri ol, nököri ol, aşçı ol, e? divanısı o. Axır o xəttdə tərəf əhliyinə. Nəyə ki batırlara de. Ona görə Allah Taala biz xoşbəxt insanı kim Allahın ən mənəvi, ən gözəl neməti bizim dilimizə uzundur ki, la ilaha illallah Muhammedur Resulullah, aleyhi ve sellem. Bu vilayət də, bu mübəttə də, bu ubudiyyət də hamımız alaqın bizim qəlbimizdə bir daha nuranı Rəsul. Allah Taala bizim bu cavan gəncinə, hə Ha Rəsulun toyunu mübarək eləsin. Allah xoşbəxt eləsin. Burada iştirak edən da qonaqlarımız var. Mən görürəm burada ad çəkilir. Əziz insanlar, mömin insanlar, burada iştirak edillər, qonaqlar də rəfsiz xoş gəldiniz bu məclisdə. Mehdi də sancı, məsəlhaft da hər olmazsan. Mən şeir oxuram, bunu görək bir ləfsən oxuyursam məni şeirləmi. Biri budur, bundan da vacib odur ki, mən söhbətimin ərdəninin usta arif olan yerdə şeir oxumuruk. Yəni ki, o doğurdandır şeir sultanıdır. Allah onu bir nurdur, Allah Taala ona bəxş eliyi birdir. Allah hər bizi salamat etsin. Bütün möminlərə bu toydan Yani ki, kısmet edersin, bizim bu Hacı Ferman kardeşimiz var. Ben tam bizi bu zi təbrik edelim, bu adla ki, bu mövzu böyüdü. Bir toydu da sultan bu sözü bir, söz, bir dana söz bitti, gitti. Yaxşı ad kazanım. Bizim bir dana Maştağa da kandında, hətta şimdi dostumuz var idi. Nə Elif tanıydı, nə Bey. Salavat Ağali. Hamsını sevir. Hamsını istiyordu, biz ona da gəlirdi, bizden dost idi. Ve şey qalim 80 yaşı var idi. ad qazanmışdı Salavat ağa. O da Salavata bağlı. Salavat kiçikdir bu. Bir hökumət bir yerinə gedib bu vaxt. Bunu gitanilə Salavat adı ilə Sovetdən çeyn vaxtlarda çatdırmaq. Bu da gəlib bunu bir boğma olub hökumətdə işlənmiş. Ulaq ölüb bu. Nəysə bunu bir yerə basdırmışlar. Orda basdırmaya icazə verməyiblər ki, olmaz orada basdırmaq. Bu gəlib oturub vaxt zəngərlə onun buna şey yuxarı yerdə vaxtı uzaqdı yuxarı yerlərində. Bu da Türk telefona deyibəm mən də aşağı qal adamın dəva ortu yaşdım. Götürdüyüm ki mən gəlmişəm, mən bunu doğulmuyan. Mən deyirəm ki orada da. Ola bilmirlər, ədə kimdir bura. Deyirəm ki kimsən üzünə bura qadınam mən salavat ağır. Sənə hələ səbətə bilmirəm salavat hödür. Deyim ona baş üstüne necə dizanı eləyək və başa salavat salamanı dövərə fikirlə gedin bəlkə. Salamanı onu tapa necə salamanı deyim da bir daha biz yuxarı yerdə olar salavat. Sonra bizi cidərlə ərəb qayıb Sonra so, et vaxt onu be. Hafa Ab, ama basılır da gelmem. Deyim ki ona buraya ne ki burada heç doxumay olmaz. Gəlçmə, tut burada ələ adam, komünist vaxtı. Burda Fatəhdir. Bala gərgən din və salavat ayarı üçün. Batsıb sənə canı başdı qalsın oxub. Gəl dinlə ki salavat, baxam ona bu kimdir salavatlı. Bərmez yola kafir mənim içində zalımdan heç. Bax, bu ağzına yaşı, salavat ən böyük duadır. İmam Cəfər Sadiq əleyhissalam dedi rə ki, bir dəfə Məkkəyə gedin ki, Məşqanın ziyahət ziyarətinin hər yerində bir dənə dua var da. Yani Am burda bu duanı oxa, bu müxtəbəxssu duaları Ən azı deyir ki, Nebi Rasulullah məkkədən çıxıb bu duaları məndə bir-bir. Bunların hamısını əvəzinə, hələ ismə salavat demişəm. Ancaqsa necə olar mənim əzizim? İmam görnə deyim, qurban olsun. İmam deyirsən, bu qədər nə adamdır, iştiraq gedirə həccdə. Ən yaxşı adapsansan. Ən xeyirlisizsən adam bu adamlansan ki, salavatla çıxıb gedə bizə. İndi mən bu sözü nə üçün dedim? Bir-birimizə paxıllıq eləməyək. Haqq qələ məqamındadır mə. Bax buca bu həçparma qardaşımız var. Oğuldu İmanla Allah'a mən susuram. Susamam be. Allah söhbətə mərhəmət olsun. Dedi məhə ki, bir də imanlı şəxs olacaqlarla ki, oturun yanımda deyim sürdərsən. Sursun. İmanlı şəxs. Bu kişi Əzərman azan azan oxuyandır. Həç bütün namazlarda bu azan verir. Gəlib bunun təxəllüsü olub azançı. Mən ona soruram he bunu. Azançı təxəllüsü. Qaşay. Azan əlandır, azan iç əbilə möminün mərim. Hələ İç azamolar möminəvəri demişəm ki sənə bir də qiyamətdə azam olacaq. O yerdə ki Aidilcə ilə insanlar kimi cənnətdə getsin, kimi cəhənnəmə getsin. O əmirə möminə bir dədə odalsan bərcəc insanlar qiyamətdə. O olandan sonra gedəcək hər kəs. Sən ki qaldız doğrudur. Sən bucür mənə sü inan deyirsən. Sən o şeiri oxuyursan, axını və sən git azancı. Gözəl atdı bu. Bu, bu. ona görə bir çabava da qalmışdı. Biz bu va görəyik əmərinizdə, işinizdə, adınızda, hələ Hünər bəy adı bir söz qonunda, adınla hələ ad yaşanmalısa, həm adına layiq olmazsa, həm də riyaqətli bir də əlavə ad yaşanmalısa. Bu ad işsə gözəl bu azam bizim canımız, ruhumuz, bütün ibadətlərimizin başlanğıcıdır. Allah bu toyu mübarək etsin. Bir də salavat deyəndən bəcə var. Baş haçə. Sultanın dürrünə istərsənə gəlmişdirik. Sənə, gəl sənə dünya yetirən lə'imizə fadan keç. Hacı ilə alışdığın xəbərdar. Bu iznisliy, yəni işlədəbə, yəni görüşün var. Əla maraqlı olacaq. Allah var beləsiniz. Təşəkkür edirik. Çox sağ ol deyirik. Qarovlasız.